Salam hörmətli ITV1 televiziya kanalının əziz izləyiciləri. Bugün sizinlə xoş gündə görüşürük. Mən Habil Yaşar, Mixman verilişinin yenidən sizinləyəm. Bugün həmçinin Azərbaycan Respublikasında gözəl bir gündür. Bugün 2 fevral Azərbaycan Gənclərinin günüdür. Bu münasibətlə bütün Azərbaycan gənclərini təbrik edirəm. Gənclər Azərbaycanın gələcəyidir. Və hər bir gəncə öz həyat yolunda uğurlar arzulayıram. İnanıram ki, Azərbaycan, müstəqil Azərbaycanın gözəl gəncləri gələcəkdə öz sözlərini daha gözəl deyəcək və dünyaya Azərbaycanın səsini, sözünü yayacaqlar. Və bugün mənim verişimin qonaqları Azərbaycan Dövlət Pedagoji Universitetinin əməkdaşı, filoloq, eyni zamanda gözəl qirayəçi Aynur xanım Qafarlı və eyni zamanda gözəl gənc müğənnimiz Təranə xanım Nurlu olacaqlar. Və hər iki qonaqlarıma təşəkkür edirəm ki, mənim dəvətimi qəbul edib bu verişə gəlmişlər. Dəyməz borcumuzdur. Əziz tamaşaçılarımız, ilk olaraq gözəl bir musiqi ilə, gözəl bir mahnı ilə Təranə xanım Nurlunun ifasına dinləməyə dəvət edirəm. Buyurun. Təşəkkür edirəm. Buyurun, Dəyməz xanım. Hər birinizi təbrik edirəm və gözəl xanımımızı da burada görməmək çox şadam. Allah razı olsun. Verilişiniz uzun ömürlü olsun, uğurlu olsun inşallah. Allah mən razı də bütün olsun. Gənclərimizi və hətta yaşı çox olmuş, hətta ruhu gənc olan insanlarımızı sizləri səmimi qəlbdən təbrik edirəm, əzizləyicilərimiz. Gözəl bir mahnı ilə sizləri dəvət edirəm. Buyurun. Haydi şimdi gel, sensiz olamam ki. Haydi
olsun. İnşallah uğurlar arzulayıram Tərana xanım. Sağ olun, təşəkkür edirəm. İnşallah sizin səsiniz Azərbaycanda və Azərbaycandan kənarda da səsiniz eşidilsin inşallah. Ümid varam belə də olacaq. Minnətdaram. Əziz tamaşaçılar, həmişə qeyd etmişəm, yenə də qeyd edirəm ki, söz və musiqi iki göz kimidir. Biz onları bir-birindən ayıra bilmərik. Və nə qədər ki yaradan bu gözəl neməti yaradıb, demək ki biz də bu gözəl nemətlərdən feyziyab olmalıyıq. Əziz dostlar, bugün bildiyiniz kimi sözlü musiqili bir gecəmizdir və gözəl qonaqlarımız da mənim dəvətimi yenə təşəkkür edirəm ki, qəbul edib gəlmişlər. Və indi isə belə deyək, musiqi və ədəbiyyat olduğu kimi və birinci olaraq ədəbiyyat haqqında, yəni bizim bu Aynur xanım Qafarlı haqqında, bayaq da sizə təqdim elədim. Aynur xanım Qafarlı haqqında, yəni geniş məlumatı təbii ki, o xanımın özündən eşitmək istərdik. Onun həyat yolu, onun belə deyək, bu sənətə gəlişi, yəni bildiyim, dediyim kimi o xanım gözəl qiraətçidir. Yəni filoloq olmaq ilə yanaşı, yəni gözəl qiraət ustası olmaq da hər kəsə nəsib olmur. İnsan gözəl şeirlər yaza bilər, amma o şeiri yaxşı çatdıra bilməz. Eyni zamanda müğənnilərimiz də, yəni gözəl şeir yaza bilərsən, amma ona ifa eləmək, can vermək, ruh vermək təbii ki, qiraətçilərdən və müğənnilərdən asılıdır. Aynur xanım, zəhmət olmasa özünüz haqqında qısa olsa məlumat verərdiniz. Habib müəllim, demək ki, bu gün gözəl, bütün bizi dinləyən, bizi izləyən tamaşaçılarımıza təşəkkür edirəm. Çünki dəyərli vaxtlarını bizə ayırırlar, bizi izləyirlər, bizi dinləyirlər, rəylərini bildirəcəklər. Hər birinə təşəkkürümü bildirirəm. Bir də bu günləri gənclər günüdür. Bugün elə bir gözəl gündür ki, hətta mən özüm də çox gənc hesab elədim. Yəni ki, bu hava çox gözəldir. Bugün həqiqətən də hiss olunurdu şəhərdə. Deməli, gənclik gənclik arzudur, gənclik inamdır, gənclik igidliyə həvəs deməkdir. Gənclik lirika və romantikadır. Gənclik gələcək üçün tükənməz arzu deməkdir. Gənclik yaxşı əməllərin başlanğıcıdır. Yəni, həqiqətən də indi elə bir dövrdə yaşayırıq ki, yəni bizim gənclər o qədər gözəl bir dövrdə, o qədər gözəl bir dövranda yaşayırlar ki, yəni bunlardan yararlanmalıdırlar həqiqətən də. Deməli, Səməd Vurğunun belə bir kəlamı vardır, gəncə təkamülün çarpan ürəyi, düşünən beynidir. Həqiqətən də, yəni doğrudan da gənc, müasir gənclərimizdən bu dövranın daha da gözəlləşdirən bizim yəni gənclər irəliyə bizə həqiqətən aparacaq. Yəni gənclərə həmişə dəstək olmaq lazımdır. Bizim elə gəncliyimiz elə bir dövrana gəlib düşmüşdü ki, yəni biz həqiqətən çox ağır yaşadıq da. Yəni ki bizim 90-cı illərdir, Qarabağ hadisələri, 20 yanvar hadisələri, yəni sonra keçid dövrü, həqiqətən də biz gənclik yaşaya bilmədik. Ona görə də bəlkə indi biz onun acıyıq, bəlkə biz ona görə indi özümüzü gənc hesab edirik, yəni gənclərdən ayırmırıq, biz də o qədər də yaşlı deyirik, amma yenə də deyirəm ki, o gəncliyin bir gəncliyin bir dövranı var da, yəni onu doyunca yaşamaq lazımdır, doyunca dadmaq lazımdır. İndiki gənclər isə doğrudan da gözəl bir respublikada yaşayırlar. Yəni ki, həqiqətən də onlar gözəl gənclik keçirirlər. Görün nə qədər gözəl-gözəl respublika səviyyəsində tədbirlər keçirilir. Yəni, hamısı bunlar təkan verir ki, gənclər irəliləsin. Və gənclərin borcudur ki, yəni öz vətənlərini layiqincə, yəni ki, gənclik eləyə bilsinlər. Layiqincə vətəndaş ola bilsinlər. O ki, qaldı ki, Habil müəllim, siz məni təqdim edəndə bizim dinləyicilərimiz bilsin ki, ən əvvəl biz gənclik illərinin dostları, Pedagoji Universitetdən əziz dostlarımız. Yəni, bir yerdə, daha doğrusu Habil müəllim bizim tələbəmiz olub, yəni mənim gözüm qabağında olub onun. Yəni belə biraz elə dediniz, yəni yaş fərqimiz çox azdır. Yəni amma yenə də göz bir-birimizin yəni gəncliyini görmüşük də. Yəni mənə bu gün xoşdur ki, sizinlə bu günləri bir-birinizdə siz məni dəvət eləmisiniz. Mənim fikirlərinizi bölüşdürürsüz. Yəni borcumuzdur. Hər birinizə təşəkkür edirəm. Borcumuzdur. O ki qaldı özümə, mən özüm tanımayanlar üçün deyim ki, mən filoloqam və həm də qiraətçiyəm. Gözəl şairlərin şeirlərinə müraciət edirəm. Amma ondan başqa tərcümə işlərindən də məşğulam. Yəni ki, hal-hazırda əlimdə
deməli Aynur xanım qafağının, yəni etmişəm bir nümunə. Mən onu yaxınlaşdırım əziz dostlar. Bu gözəl bir deməli dastandır. Nizaməddin Ong Türk deməli tarixçisinin qələmə aldığı dastandır. Qərbi Azərbaycan zonasının dastanıdır. Hərçənd ki bizdə çox da yaxşı tanınmır, çünki yazılmayıb. İndi onun mən bu dəqiqə tərcüməsi ilə də məşğulam və dastan dilinə çevirirəm. İnşallah yəqin ki qismət olar burada o iş bitdikdən sonra təqdim atdıq. İnşallah, inşallah, baş üstə, inşallah, inşallah. Yəni, İnşallah Allahınızın ilə. Düşünürəm ki siz də şahid olarsınız mənim uğurlarımın. Allah hər zaman uğurlarınızı bol eləsin. Yəni hər bir insanın, hər bir vətəndaşın uğurları bütövlükdə dövlətin uğurlarıdır və xidmətləriniz hər kəs öz xidmətləri ilə Azərbaycan Respublikasının daha da inkişaf eləməsinə öz töhfəsini verir. Bundan böyük uğur ola bilməz. Biz xoşbəxtik ki vətəndaş olaraq az da olsa Azərbaycan xalqına öz töhfələrimizi veririk və bu bizim borcumuzdur. Allah sizdən razı olsun ki, sizin kimi insanlardan siz də Azərbaycan mədəniyyətinin zənginləşməsində böyük rol oynayırsınız. Atılan hər bir addım böyük bir uğur, böyük bir dövlətçilik baxımından istiqamətləndirir. Bəli, Aynur xanım, biz şeirə yer verəcəyik, yəni siz gözəl qiraətçisiniz və az da indi Aynur xanımın biraz da həyat yolu ilə, yəni onun sənətə gəlişi, onun həyatda gördüyü işlər, yəni musiqi necə oldu ki, onu cəzb elədi? Üzr istəyirəm, Təranə xanım, çox üzr istəyirəm. Necə oldu ki, siz bu sənətə gəldiniz, bu mahnı aləminə, musiqi aləminə zəhmət olmasa, Təranə xanım, buyurun. Çox sağ olun, təşəkkür eləyirəm. Çox uşaq yaşlarından mənim həvəsim var. Düzdür, bu söz şablon olsa da, amma yəni tanıyan tanıyır, bilir ki, mən 7-17 yəqin ki, o vaxtlar yadımızdan hatırlayırsınız o verilişi. Sonra Ümid 96 verilişi ilə əvəz olundu. Bizdə Malik Məmmədov vardı. Gözəl bir insan idi. Mən o verilişdə laureat olmuşam. Maşallah. Və mən 17-18 yaşlarım vardı o verilişdə. Vətənpərvər mövzusunda Ay Vətən oğlu mahnımla bağlı gözəl bir Sumqayıt şəhərində klip çəkdirdim. Amma mən əslim, yəni biz Qarabağdan gəlmişik. 93-cü ildən biz bu bilirsiniz ki, Qarabağ söhbətləri oldu, təbii. Ağır Azərbaycan baş üzərinə aldı qara buludlar və ondan sonra biz məcburi şəkildə yəni köçkün olduq. Ancaq ondan gələndən sonra mən ümumiyyətlə orada Xanşuz Qadına Muğam Texnikumunun 3-cü kursunda oxuyurdum. Sadəcə alındığı üçün torpaqlarımız və yarımçıq qaldı təhsilim. Bitirməmişəm ondan sonra hansısa bir institutu. Mən erkən ailə qurduğum üçün bir müddət, Allah razı olsun, uzaq düşdüm. Bu sənətdən uzaq düşdüm, amma yenidən hardasa bir 3-4 ildir ki qayıtmışam yəni bu sənətə, müəyyən efirlərdə çıxmışam, indi YouTube səhifəsində və sosial şəbəkələrdə Təranə Nurlu kimi yəni izləyə bilərlər. Artıq mən Instagram səhifəmdə görürəm ki, hələ bu az müddətdə tanıdığıma baxmayaraq, hardasa bir 8-10 fanat səhifəm məni təmsil eləyir, məni dəstəkləyir. Mən üzvü buradan tuturam onların hər birisinə ki, Allah canlarını sağ eləsin. Təşəkkürlər. Çünki bəzi müğənnilər ilk öncə qara, bizim dilimizə deyilir, qara millətimizin hər şeyindən istibəhrələnirlər. Onların alqışları ilə, göydə təbii ki, buca Allah olmaqla, onların alqışları ilə, onların məclisləri ilə gedib pul qazanırıq. Amma Allah çoxları olsun. Biraz məşhurlaşandan sonra o geridə qalan cəmaatı artıq biraz aşağıdan yuxarı baxırlar belə. Mənə elə gəlir ki, bu düzgün deyil. Hətta mən dəfələrlə olmuşam məclislərdə, məşhurların yanında dayanırlar şəkil çəkməyə, deyir bezdi da, nə qədər şəkil çəkmək olar. Amma düşünmür ki, onların alqışları ilə bunlar çıxırlar respublika saraylarında konsertlər verirlər, maddiyyat götürürlər. Və bu maddiyyat olmasa, maddiyyat hardan irəli gəlir? İzləyicinin yəni məclislərindən irəli gəlir. Hansı bir müğənnə desə ki, mən toydan pul qazanmıram, onda maraqlı olar ki, bu pul yaxşı, bu maddiyyat hardan gəlir? Sadəcə olaraq müğənnilərin çoxu o qədər biraz sui-istifadə edirlər bu sənətdən ki, istər asos açıq geyimləri ilə, istər sui-istifadə edirlər, hər yerdə hər bir şey edirlər ki, mən müğənniyəm, mənə olar. Xeyr, əgər biz cəmiyyətində, biz aktual ekranın qarşısında əyləşir isə biz hər bir şeyimizə fikir verməliyik, davranışımıza fikir verməliyik, nümunə olmalıyıq, əlləri ciblərində durub mahnı oxuyurlar. Sonra nə bilim, elə bir sözlər danışırlar, elə bir hərəkətlər üzünü çevirir, gedir, lap toy olsun, üzünü çevirir, gedir, gəzə-gəzə, öz mahnı vaxtı gələndə çevirir, oxuyur. Elə bil ki, bilsiniz necə, hər kəs o mikrofonu götürür, mən müğənniyəm deyir. Amma bunu belə eləmək olmaz. Mən bir yerdə deyəndə ki, müğənniyəm, inanırsınız, Sabir müəllim, qəribə baxırlar. Sanki müğənniyəm, hər cürə davranış olar məndən. Bu şeyi də kim yaradı?
mən izləyicidə günah bilmirəm. Bunu da bir çox hamısına mən şamil eləmirəm. Bir çox müğənnilər, yəni qazanırlar. Bugünkü günün hamı bilir ki, Təranə Nurlu mexanaçılarla duetlərim var. Mexana oxumasam da biraz mahnı sayağı, musiqili mexana var, oxuyuram. Amma daimi olaraq heç kəsə oxumuram. Bu da nədən irəli gəlir? Dəvət edirlər, ağır bir şərtlər qoyurlar qabağıma. Yəni burdan hansı izləyirsə izləsin. Bu, mən demişəm, hər zaman samimi açıq demişəm. Söhbəti, samimi də deyirəm, olmalı. Allahdan başqa heç kəsdən qorxmuram. Çünki haqq hər zaman öz yerini gəlir, tapır. Və elə bir şərtlər qoyurlar qarşıma ki, deyirəm, bu kömək siz eləyirsiniz də mənə. Niyə şərt qoyursunuz? Niyə bir şeyi Allah yolunda eləmirsiniz? Özünüz üçün istifadə eləmək üçün eləyirsiniz bu həyatda. Ona görə bəzi gənc müğənnilərimiz bu günlərimə səsləri olsalar da, istedadları olsalar da çox maniyələrə görə kənarda qalıblar. Amma bugün kimi maddiyyatı varsa, bir balaca üzr istəyirəm, hamısına yenə deyirəm, şamil eləmirəm, bir balaca şərəfsizliyi aşağı tuturlarsa, demək bu insan tanınır, bu insan məşhurlaşır. Hər yerdə də gedəndə yuxarı başda otuzdururlar onları, mən bir xalq manısı oxuyuram toyda, deyirlər ki, falan məşhur gəlib ki, o məşhur 5 minə gəlib, 10 minə gəlib, o xalq manısını kəsirlər. Nə qədər böyük hörmətsizlik eləyirlər. Niyə? Deməli, mən məşhur deyiləm. Mənim adım sanım onlardan zəifdir. Baxmayaraq ki, xalq manısı oxuyuram. Ona görə belə şeylər biraz məni hər dəfə görürsünüz ki, uzaq salır. Amma yenə də mübarizliyimi mən davam elətdirirəm. Çünki Uca Allah hər şeyin dəqiqini bilir, gözəlini bilir. İnanıram ki, Uca Allahın sayəsində öz şərəfimizlə, namusumuzla biz də qarşılara gedərik. Onlarımız olar, siz də görərsiniz, sevdərsiniz. Yaranır. Sizə bu böyük qələbəni arzulayıram hər ikinizə. Sizin dediyiniz sözlərə dəyməz borcumuzdur. Aynur xanım, Təranə xanım, yəni sizin Təranə xanım dediyiniz sözlər nəinki musiqi aləmində, eyni zamanda ədəbiyyat aləmində də var, digər sahələrdə də var. Yəni bilirsiniz necədir? Biz məsəl üçün xaricdən bu yerə baxanda mən öz xalqımı sevirəm. Yəni ata öz balasını niyə görə danlayır? Sevdiyi üçün. Biz də yəni milləti danlamırıq, əstəfla bizim elə bir ixtiyarımız yoxdur. Sadə olaraq tənqid də olmalıdır, təhqir başqa şeydir. Yəni sən kiməsə görə, kiminsə şərtlərlə oturub durub, yəni ədəbiyyat məsələsində indi mən özüm az çox yazıram. Əgər elə şeylərdən sən gündəmə gəlirsənsə, yazısının işi nə olmalıdır? Yazmaq. Müğənninin işi müğənninin işi. İndi 90%-a gərək qeyri-adi açıq-saçıq geyinəsən ki, gündəmə gələsən. Bəli. Ya qalma-qal yaradasan, gündəmə gələsən. Bunların da heç birisi məndə yox. Bəli. Bir əlacım qalıbdır ki. Ulu Tanrı sizin köməyiniz olsun və öz istedadınız düz istiqamətdə gedirsiniz. Uğurlar arzu. Yurdumuz təxminən elə bir abu havaya gəldi çatdı ki, mən istəyirəm bir şeir deyəm. Buyurun, buyurun. Öz şeirimdir. Yəni, mən şairə deyiləm. Üzr istəyirəm, Aynur xanım çox təvəzzökar insandır. Yəni, onun çox gözəl, yəni səsi bu şübhəsiz olacaq, yəni görəcəksiniz. Və Aynur xanımın şeirlərinə də indi biz dinləyəcəyik. Ümid varam ki, onun şeirləri onun səsinin kölgəsində qalmayacaq. Bu hava elə oldu ki, bir şeirim var, Tanrı ilə söhbət. Çox gözəl. Buyurun. Söhbətimizin elə məğzi ona gəldi çatdı ki, onu yəni... Aynur xanım, buyurun, zəhmət olmasa bizi də... Yox, əstəğfurullah, yəni. Buyurun, mən həmişə bir sözüm var, üzr istəyirəm. Kimin şair olub olmadığınız zaman deyir, zamanın ən böyük sözünü şair deyir. Mən özümə şair demirəm. Əgər mən öləndən sonra, bunu Çingiz Abdullayev kimi bizim dahi yazısımız da deyir ki, mən deyir yazısı hələ özümə demirəm, niyə? Tolstoy, Nizami 200 il sonra məni oxuyacaqlarsa, mən onda dahiyim. Bu hər bir sənətdə belədir. Buyurun Aynur xanım, sizin gözəl səsiniz bizi rövqləndirsin. Tanrı yaratdı mələk. İnsan bir də heyvan. Bir gün huzuruna çağırıb dedi, İnsan, sizləri mən yaratdım, bu dediyimə inan. Mələyə ağıl, şuur, heyvana nəfs verdim. Sənə isə həm nəfs, həm də ki, ağıl verdim. Ağlımdan yararlansan, qalxacaqsan zirvəyə. Nəfsindən yararlansan, enəcəksən pilləyə.
İndi özüm bir söylə. İndi özüm bir söylə. Nəfsini yenəcəksən mi? Mükəmməl yaratmışam. Sən əməl edəcəksən. Qüsursuz yaratmışam. Qüsursuz yaratmışam, qüsurları toplama. Günahlar qazanaraq. Günahlarda boğulma. Mən yaratdığım insan. Mən yaratdığım insan. Özün möcüzə yarat. Gözəl əməllərinlə yaşa, yara və yaşa. Yaşa, yara və yaşa. Əhsən, çox gözəl sözlər. Bilirsiniz, insanlar olsun. Nəfsinə biraz hakim olanda, yəni halallıqla hər şeyi əldə eləmək gecə olur, amma olur. Bəli. Yəni onda insan Allahın yanında birinci üzə ağ olur, ikinci övladının, valideynlərinin, əzizlərinin. Yəni insanı ona görə daha çox sevirlər. İnsan bir balaca nəfsinə hakim olanda həqiqətən də görürsən ki, doğru. Həqiqətən çox pak qalır. Yəni insanın pak qalmağı özündən asılıdır. Çox sağ olun Aynur xanım. Həqiqətən kövrətdiniz bizi. Bizi nə musiqi apardı, nə də başqa bir şey. Bizi orada yazılan, sizin söylədiyiniz həqiqət apardı. Ürəyinizə sağlıq olsun. Səsinizə sağlıq olsun, dilinizə sağlıq olsun. Bundan da artıq yazasız, yaradasız. Çoxlarına örnək olasız. Həqiqətən o düz sözdür ki, halal yolla, halal qazancla kim ki qabağa gedir, kim ki ucalır, o həm əbədi olur, həm də daimi olur. Amma belə bir atalar misal var ki, kələklə gələn, küləklə də gedər. Allah belə şeylərdən bizi uzaq eləsin. Bir daha sonsuz təşəkkür eləyirəm. Çox apardınız məni. Halal olsun, çox gözəl. Yəni, həm Təranə xanımın mahnısı, Aynur xanımın gözəl şeiriyyatı, yəni, misilsiz bir şeylərdir həqiqətən. Yəni, təkrara ehtiyac yoxdur. Yəni, söz, sözün gücü İncildə yazılıb ki, söz Tanrıdır. Yəni, sözlə musiqinin vəhdəti elə gözəl bir nemətdir ki, bunu verən yaradana şükür edirik. Halal olsun sizlərə. Halal Allah olsun. İnsanları mükəmməl əsəri yaradıb da. Bəli. Yəni, düşünün ki, Allah insanlara nələr verməyib. Yəni, Allah deyir ki, sən məndən istəmədin ki, mən sənə özüm verdim gözü. Sən istəmədin, mən sənə özüm ağız verdim, sənə qulaq verdim, sənə həyat verdim. Yəni, düşünün, insana nələr verməyib. İnsanın hansı orqanı mükəmməl yaranmayıb. İnsana gözəl dil verib, yəni söz verib, insanı görün, gözəl yaradıb və onu başqa birilərindən, sevdiklərindən danışdırmaq üçün gözəl dil verib. İnanın ki, yəni o qədər kamil insan yaranıb ki, yəni bu kamilliyin içində ancaq gözəl şeylər görmək mümkündür. Yəni insan deyirlər, düz deyirlər, deyir, gözəl insanlar hər şeyi gözəl görür. Bəli. Həqiqətən də elədir. Halal olsun, çox gözəl, yəni həm nitqiniz də, yəni bir filoloq olaraq hər ikinizin nitqi də çox gözəldir. Yəni, əziz dostlar, mən indi mənim bizim izləyicilərimiz var. Yəni, izləyicilərimizin bir sıra bizə ünvanladığı sözlər var və sizlərə də çatdırıram onu. Mərziyə xanım Danimarkadan salamlar göndərir. Biz də Danimarkaya salam göndəririk. Greetings for Denmark. Bəli, təşəkkür edirəm. Yəni, çox sağ olun. Eyni zamanda bizim ITV1 telekanalının rəhbəri olan Məleykə xanım Göyçəli, çox gözəl insan. Allah ondan razı olsun ki, bizə bu gözəl şəraiti yaradıblar. Çox sağ olun, Məleykə xanım da. Qonaqlarımızla istəyirəm, salamlayıram. Uğurlar olsun. Təbrizdəki ITV-nin ürəyidir. Təbriz qardaş bizim gözəl rejissorumuz. Yəni, onun sayəsində biz bunu canlandıra bilirik. Yəni, çox sağ ol qardaş, var olasan. Eyni zamanda Kəramət Əmirli bəy yazıb, axşamınız xeyri, salamlayıram sizlərdə, qonaqlarınızda. Təbriz operator qardaşımızdan xahiş edərdim ki, həm aparsan da qulaq, da hərdən böyük planda verin ki, tanıyaq. Yəni Təbriz qardaş istəyir ki, qardaşımız Kəramət qardaş istəyir ki, böyük planda da olsun inşallah. Baş üstə Kəramət bəy. Sonra doğru fikirlərinə görə Təranə xanımı alqışlayıram.
Hər məşhur oxuduğu ilə deyil, pulu ilə məşhurdur. Kimin kim olduğunu da hamı bilir, doğrudur. Yəni, çox sağ olun, Allah razı olsun. Əsas o da elə onu bilmək də, dəyərləndirmək özü bir insanlıq tələb eləyir. Çox sağ olun. Bəli, sonra Mərziyə xanım bir əmsin yazıb ki, yəni Danimarkadan Azərbaycanlar göz yaşlarıyla sizləri izləyirlər. Halal olsun, sağ olsun. Aynur xanıma, çox sağ olun, bizdən də Danimarkaya yenidən uğurlar arzuluyorlar və bu bizə gələn SMS-lərin bir qismi idi. Hansılar ki, sonra Çingiz xan yazıb, maşallah qonaqlarınız efirinizə yaraşıq verir. Maşallah ki, gününüz olsun. Təşəkkür edirəm, gözəl insan. Necə deyim, hər bir qadın bir güldür və əziz kişilər, hörmətli mənim həmcinslərim, hər bir gülə qayğı ilə yalaşmaq lazımdır. Biz onların bəzən olur inciyir qadınlardan, incidirik onları. Amma kişisiz qadın, qadınsız kişi bir heçdir. Hər bir kişi öz xanımının, hər bir qardaş bacının dəyərini bilməlidir. Var olsun bizim Azərbaycan xanımları. Azərbaycan xanımları dünyada öz namusu ilə, öz savadı ilə həmişə sözün demiş. Necə ki, məhsətlər, natəvanlar, sonra Şəfiq Axundovalar yetişdirən bu xalq yenə də yetişdirəcək. Biz inanırıq ki, bu nəsil davam edəcək. Bu ənənə davam edəcək. Bizim elə Həcər xanımımız var. Həcər xanım, bəli, Nicar xanım, özür istəyirəm, onlar yəni yaddan çıxanlar. Və təbii ki, yəni Azərbaycan cəmiyyəti nəinki kişiləri ilə, həm də öz xanımları ilə hər sahədə tanınmışdır. Və bayaq da qeyd etdiyiniz ki, çox mənim də acınacaqlı yerimdir. O qara bulutlar, vaxt gələcək, onlar da çıxıb gedəcəklər. Və yerdə nə qalacaq? O ələkdən keçənlər, əsas o əsl sənət insanları, bunlar öz sözünü musiqidə, ədəbiyyatda, digər sahələrdə deyəcəklər. Tarix həmişə belə olub. Füzuli o vaxtı, Allah rəhmət eləsin, yazırdı ki, elə dövrdəyəm ki, nəinki cahillər, alimlər də sözə qiymət vermir. Yəni, elə bir dövrdəyəm deyir, nəzim olub xar. Yəni, şeir oxumurlar, qiymət vermirlər. Hətta Füzuli sözünün mənası, Aynur xanım da məndən yaxşı bilər, yəni, boş danışan deməkdir. Yəni, özünə gör necə ləqəb seçib, təxəllüs seçib. Amma nə oldu? Füzuli o dövrdən yaşadı. Çünki o, belə deyək, özünü Yunus Əmrə demiş, alçaqdan aparıb, amma ən böyüklərdən biri oldu. Amma indi mən ulduzam, mən filan kəsəm, mən qoy Allah versin. Kim İnşallah. Kimdir, nədir? Allah versin o dəyəri adı bizə. İnşallah. O sözlər ulduz, nə bilim, ulduz bir göydə olur. Vəssalam. Əl çatmaz da bir ucu Allahdır. Bugünkü maddiyyatla hər kəsə ulaşmaq olursa, hər kəsə çatmaq olursa, heç kim əl çatmaz deyil. Bir ucu Allahdan başqa. Ona görə bunları qatıb qatışdırırlar bəzi müğənnilər. Amma mələ gəl ki, haqq bir gün yerin gəlib alacaq Allah inşallah. Sağ olasın, Tarahan xanım. Çox sağ olun, təşəkkür edirəm. Və əgər mümkünsə, yəni bundan qabaq da bir söz soruşmaq istərdim. Siz buyurun. Hansı bəstəkarlarla, şairlərlə yəni müraciət edirsiniz mümkünsə bu haqda? Əvvəllər heç bir bəstəkarla işləməmişəm. Çünki bir müddət sənətdən uzaq qaldım, 12 il uzaq qaldım. Amma 3-4 ildir ki, artıq qayıtmışam bu sənətə. Allah razı olsun. İndi bir balaca mənim müəyyən işlərimə görə dayandırıldı. Amma mən Arif Səlimovu yəqin ki, tanıyırsınız. Gözəl bəstəkarımız. Bəli. Onların həm buradan salamlar. Salamlarımı çatdırıram. Həm bəli. Onların ailəvi get-gəlişiyəm, həm onun yoldaşının, demək olar ki, bacı əvəziyəm. Gözəl balası da var onun. Allah, Allah balasını da saxlasın. Bir 3-4 mahnı mənə hədiyyə eləyib onunla işləyirdim. Xeyr olsun. Sadəcə olaraq bayramlar düşdü. Hər kəs də bilir ki, Təranə Nurlu harada qocalar evi var, harada uşaqlar evi var, harada ən salı hərbi hissələrim, cəhbə bölgələri var. Təranə Nurlu bayramlarda öz ocağının başında deyil, sadəcə orada yəni tapılar. Və mən indi baxıram sosial şəbəkələrdə məşhur müğənnilər, onların səhifələrinə hər kəs girsin izləsin ki, bunlar nə vaxt gediblər ən salı hərbi hissələrə. Mən Təranə Nurlunun maddiyyətə ehtiyacı olan vaxtı, Təranə Nurlu iki evladını qoyub, Allah o maddiyyatlı pulunu, pulu olan bir məclisini geri çevirib, bayram günləri hərbi hissələrdə olmuşam. Bunu mən heç vaxt minnət də etmərəm. Çünki bu hər birimizin borcudur. Çünki onlar gecələ gündüzdür bizim rahat yatmağımızı üçün, onlar gecə gündüz bizim keşiyimizi çəkirlər. Bunu heç kəs deməsin ki, mən bunu eləmişəm, borc. Sadəcə olaraq, indi çoxu məşhurlaşandan sonra gələcəyini sığortalamaq üçün artıq üst tutublar insali hərbi hissələrə. Yaxşı, 3-4 il bundan əvvəl siz Türkiyədə, Özbəkistanda, siz Moskvalarda, siz Rusiyalarda konsert verəndə, bəs onda hərbi hissələr niyə unudulmuşdu? Onda yəqin ki, maddiyyat baxımından sizin ehtiyacınız vardı, getmişdiniz maddiyyat üçün. Amma bu günlər Sumqayıt şəhərindən icrasından və yaxud da gözəl mədəniyyət saraylarından mənə təklif gələndə, deyirlər Tərnə xanım, əksər müğənninə atqaz edir, bizdən yəni geri istəmir.
getməyi. Çox xahiş eləyərdik, heç olmasa bayram günü gedib bu əskərlərin ürəyini açasız. Amma Sumqayıtda gənc müğənnilərimiz var ki, hal-hazırda ki, heç onları bəlkə də məşhurlar gəlsə salam verməzlər. Amma onlar gecə-gündüz mənlə bərabər çiyin-çiyinə, hələ balaca bir əlaqə aparıcımız var. Zeynəb Xanlarovanın, bağışlayın, Mirva Xanlarovanın tələbəsidir. O da bizlə çiyin-çiyinə, nə vaxt baxsan, hərbi hissələrdədir. Mənə də maraqlıdır ki, niyə indi məsbullar müraciət ediblər? Məşhurlaşandan sonraki sabah gələcəkdə sual verəcəklər. Sən Azərbaycan üçün nə eləmsən? Sən Azərbaycan üçün, millət üçün nə etmirsən? Məclisə getmirsən, pulunu qazanmışsan, gəlmirsən. Yaxşı, hansı yetimin qəlbini açmışsan? Mən bu, elə ümumiyyətlə, Əsli Ziyaları qəzetinin həm müxbiri kimi də fəaliyyət göstərdim. Həm də ki, bu Məlikə xanımın yəni, dəstəyi altında hər zaman sizinlə verilişini mən həm layihə rəhbəriyəm, həm də ki, aparıcısıyam. Özüm də şəhidlər ailəsinə üz tuturam dəfələrlə. Mənə deyirlər, sənin nə xeyrin var burada? Deyirəm, nə xeyir? Mən şəhid ailəsindən nə xeyri gözləməliyəm? Deyir, niyə bu qədər əziyyət çəkirsən, sən gedirsən, kimlərdən sən maddiyyat üçün əsir-yesir olursan ki, mən şəhidlər ailəsinə gedəcəm, mənə bir sumka filan, hədiyyə lazımdır, produkt lazımdır. Deyirəm, axı biz bu dünyada azüqəmizi yığırıq, hansı dünya üçün? O dünya üçün. Çünki biz nə haqq dünyadayıq, haqq dünyamız o dünyamızdır. Kim özündən nə apardı ki? Biz, həqiqətən bəzi insanlar o qədər naşükürdür ki, onlar unudublar ki, biz bugün qonağıq. Hər kəsin vaxtı, vədəsi gələndə sağollaşıb getməlidir bu həyatdan. İndi kimisinə tez, kimisinə gec, bəlkə duraram, mən bir saniyədən Allah sonra gedərəm. Heç axırıncı gedişim olar, bilmək Allah olmaz ki, kimə nə hikmət olar. O qədər dərindir ki, bu mövzular. İnanın, ürəyim də o qədər doludur ki, bunu bir verişə sığışdırmaq olmaz. Yəni, səmimi söhbət. Biz dekabr ayında, mən bir dövlət tədbirinin aparıcısı oldum. Maşallah. Deməli, Qarabağ müharibəsi əlləri, veteranları, şəhid ailələrinin tədbiri idi. Çox gözəl tədbir keçirilmişdi Mehdi Mehdiyevin rəhbərliyi. Allah razı olsun. Yəni ki, təbii ki, onlar təşkil eləmişdi. Yəni, o insanların qarşısında, o insanlar orada... şəhidlər var, şəhid ailələri var idi, orada qazilərimiz var idi. Yəni orada fiziki cəhətdən hansısa bir məsəl üçün əlimi, ayağımı itirən insanlar var idi. İnanın, onların qarşısında aparıcılıq eləmək, vətənpərvərlik mövzusunda şeir demək, yəni o qədər qürur verici idi ki, yəni bilirsiniz necədir, şəhid verərək biz torpağımızı qoruyuruq da, yəni şəhidlər qanı ilə yazır bu torpağın yəni ki, o xəritəsini yəni o, yəni onlar qorumasa, yəni nəinki vətən ayaq üstə dura bilməz, ana, bacı yəni, iqid oğullarımız da düşünür ki, biz onların qeyrətiyik də, vətən qeyrətli, ana, bacı qeyrətli, yəni bizim o qədər gözəl gənclərimiz də var ki, yəni bugün Ali Başkomandan, yəni əmr versə bizim gənclərimiz, yəni mən həqiqətən də, yəni özünüz də görürsünüz, aprel döyüşlərində nə qədər biz şəhid itirdik. İnanın ki, yəni onlar bizim fəxrimizdir, qürurumuzdur, yəni bizə acı verir, yəni biz istəmərik ki, o cür insanlar itirək. İndi qabaqdan da bizim şəhidlərimizin qarşısında baş əyirik hamımız. Bəli, 20 yanvar gününü keçirdiyi ağır faciə. Yəni, bir, yəni ki, qanlı tariximizdir bizim. Qarşıdan gəlir 26 fevral soyqırım günü, yəni Xocalı soyqırımı. Həqiqətən də bu tarixin faciə, yəni bir ölkənin həm faciəsidir, həm də fəxridir. Yəni, biz şəhidlərimizlə qürur duyuruq, amma yetər ki, şəhid qanına bəsləyək. Çünki artıq biz gənclərimizi, yəni, xoşbəxt görmək istəyirik. Yəni, savadlı görmək istəyirik. İnşallah. Heç birində küsur olmasın. Yəni, yaxşı yerlərdən soraqları gəlsin. Amin inşallah, amin inşallah. Yəni, necə ki, öz balalarımızı istəyirik, öz balamızı qoruyuruq, özgəsinin də balası bizim balamızdır da. Bəli, bəli. Yəni, vətən oğlu istəmərik ki, onun telindən bir tükəksiyi olsun. Yəni, hər birimizin içində, hər bir ananın içində, yəni, bu his var. Bəli, çox gözəl, yəni, danışdınız, yəni, insan sanki bir növ xəyallara da gedir, yəni, bu söhbət əsasında. Və icazənizlə Tərana xanım Nurlunun ifasında bir mahnı zəhmət olmasa, yəni dinləmək. Sevə-sevə oxuyaram, bu mahnım da səndən sonra, yəqin ki, hamımız bilirik, gənc və faciəvi dünyasını dəyişmiş Şəfa Hüseynovanın repertuarındandır, söz musiqi Şəfa Hüseynovaya aid.
Və bu mahnımın klipi də var YouTube səhifəsində izləyə bilərlər. Təranə Nurlu səndən sonra klip əgər yazıb daxil olsanız izləyicilərimiz baxa bilərlər. Mən orada Şəfa xanımın məzarını ziyarət eləmişəm və orada mənim tərəf müqabilim Şəfanın qardaşı Zöhrab bəydir. Bu mahnı sizlərə mən çatdırmaq istəyərdim. Buyurun gözəl ifanızı dinləməyə çalışaq. Buyurun xanım. Eşkimin yasını saxladım Hər gecə, hər gecə yalladım Səndən sonra Getdim, bir daha gəlmədim Taleyim üzümə Hesretin sinemde eğlendim
sən Tarana xanım, alqışlar sizə, halal olsun. Allah Şəfa xanıma da rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Günahları da bağışlasın, yeri cənnət olsun. Allah sizlərə uğur nəsib eləsin inşallah. İnanıram ki, siz Azərbaycan musiqisində və ədəbiyyatında öz imzanızı qoyacaqsınız. Və üzr istəyirəm, yəni burada Kəramət bəy məndən soruşur ki, yəni mənim özümü təqdim eləmək. Kəramət bəy, yəni qısaca onu deyim ki, mən yazıram. Yazıcı olmaq bayaq da qeyd etdiyim kimi hələ bu zamanın işidir. Yəni bir sıra uğurlarım var, yəni Facebook səhifəmə daxil olub və yaxud da ki, Habil Yaşar Google-da yazıb baxa bilərsiniz. Sadəcə bunu demək istərdim ki, gənc yaşlarımda, 25 yaşımda ikən prezident təqaüdü ilə layiq görmüşəm Yazıçılar Birliyinin dəstəyi ilə və Azərbaycan xalqına etdiyim xidmətlər hələ heç nədir. Mənim nə qədər canım var, nəfəsimdə nəfəs var. Tanrı verən bu ilham mənə verilibsə, yəni az da olsa, yəni xalq üçün nə etsək az, əziz dostlar, həqiqətən az. Bu xalq hər şeyin ən gözəlinə layiqdir. Bu xalq şəhidlər verən xalqdır. Bu xalq, necə demək, əsrlər, minillər boyu qanla, bəlkə də parçalana-parçalana, bir az orada, burada torpaqları yəni, olsa da bəli, deməyək də biz qazandıqlarımızın da çox olacaq. Yəni itirə-itirə yəni tək ki daha itirməyək inşallah. Tövbələşək. Əgər sizi tanımaq istəyirsə Kəramət müəllim, elə mən sizin şeirlərinizdən birini deyərdim. Zəhmət olmasa buyurun. Allah şeiri deyərdim. Allah razı olsun. Yəni 2008-də yazmışam onu da qeyd edirəm. Yəni mən sizlə ilk dəfə Facebookda tanış olanda, yəni öz köhnə tanışdığımız mən Facebook kimi dostluq eləyəndə mən sizin bu şeirinizi gördüm. Birinci ilk bu şeir məni cəlb elədi. Allah razı olsun. Təşəkkür edirəm. Nə bilim, belə musiqimizin də abı havasına həm uyğun gəlir, həm də yəni istəyirəm ki, sizi tanımaq üçün Allah razı olsun. Yəni mən bir şeir deyim. Aynur xanım, var olasınız, siz gözəlsənsiniz. Gələninizin gücünü görsünlər. Allah çox razı olsun. Bahar ömrüme bir saz almış. Kış mı yaşayırım? Bahar mı Allah? Ayrıldık arıya bir ocak düşü. Memnuncu. Uyar mı Allah? Özüm öz içimde eriyen menem. Ağlayıp, sızlayıp, göynüyen mene, min yükü çiğnime, götüren mene, hak mı yaşayıram, nahak mı al, seherin dan yeri, açılan değil, yoluma bir ışık, saçılan değil, yazılan yazılı, bozulan değil, ağ mı yaşayıram, qara mı ağlar, elə bir yerdəyəm, gəl apar məni, tikansız bir güləm, dər qopar məni, hayana getsəm də, dərd tapar məni, dərd mi xoşlayıram, vüqar mı Allah, həsrətin əlindən, əldən düşmüşəm, ağızdan düşmüşəm, dildən düşmüşəm, deyəsən mən yerə göydən düşmüşəm, düzmü danışıram, yalan mı Allah, düz mü danışıram, yalan mı Allah, yalan mı Allah, yalan mı Allah. Çox sağ olun, çox sağ olun. Allah razı olsun ki, bu sözlərə nəfəs verdiniz.
yani canlandırdınız. Her ikinize teşekkür ederim. İşte Allah razı olsun. Ben ağlattığınız için değil. Sadece doğrudan da hiçbir şablonluk burada istifade olunmuyor. Hakikaten. Yani bu hayatı yaşayanlar için yazılıp bu şehir. Çok sağ olun. Üreğinize sağlık olsun. Allah razı olsun. Kalemimizin gücü hiç vakit Allah vermesin. Allah çömez olsun. Var olasın. Sizin de sesinize sağlık olsun. Amin güzel inşallah. Anur Hanım. Amin. Amin. Niye ağlattınız ben? Bilmedim. Benim şiir söylediğim şiirler daha çok lirikti de biraz hezinli olur. Biraz şimdi ben sizden talep ediyorum ki biraz yeni şiir yazın ki biraz ben insanları güldürebileyim. Biraz ne bileyim biraz gülüş bahş edebileyim. Çünkü ben de çok sen hezin şiirler diyorsun. Yani bunun ki günahı bende değil de ben neyim ki bu tür şiirler güzel yazılır. Üzülsem birden benden de soruşurlar ki niye kederi yazırsan? Ben bunu demeliyim. Benim doğum günüm düzdü ben 1983 tevellüdüm ama doğum günüm qara günlerimizden birine təsadüf edir 26 fevral Kocalı günü. Ama təbii ki her bir vətəndaş kimi ben de o günü qeyd eləmirəm. 27-sinə Facebook'da 27-sinə keçirmişəm. Yani izləyicilərimə bunu demək istəyirəm. Kədər içindəki kədər var. Yani bilmirəm. Bəlkə mən göründüyümdən daha böyüyəm, daha küçüyəm onu bilmirəm. Ama içindeki kədər məndən məncə də böyükdür. Görünür bizim acımız ortaqdır. Mən 20 yanvar günü anadan olmuşam. Çox yəni ki yəni bir gün öncəyə çəkmişik biz də. Yəni həmin günü də. Yəni biz Allah, ad günü hə, biz ad günü keçirmirik də. Yəni artıq biz necə də o yaşanmış tarixdən sonra doğrudan bizə yaraşmır ad günü keçirmək. Yəni bizim ad günlərimiz bizim uşaqlarımızın, övladlarımızın ad günüdür. Allah bundan sonra bizim amin. Övladlarımızın amin, ad günləri o tarixlərə qələbə günlərinə. Bəli, qələbə günləri yazsın. Yəni i̇nşallah. Boş günlər yazsın ki, yəni bundan sonra ürəyimiz açılsın. Həqiqətən də bizim gəncliyimiz çox ağır olub, ağır illərə təsadüf edib. Bəlkə də o yüzden elə qəmli yazırsınız. Bəlkə də o yüzden elə qəmli söyləyirik. Yəni amma şükür bugünkü günümüzdə, yəni şükür Allah'a ki bugünkü dövranda bizim övladlarımız gözəl yəni ki bir məmləkətdə yaşayırıq. Yəni rahatıq. Ən azından itkilərimiz tək Allah bizə itki verməsin. Amin. Acılar yaşatmasın. Amin inşallah. Bundan amin sonraki inşallah. Günlərimiz xoş olsun inşallah. Amin inşallah. Hər şey gözəl xanım aparıcı xanım qonaqlarımla o qədər gözəl veriş gedir ki, yəni heç adam ayrılmaq istəmir. Təbii ki hələ verişimiz davam edir. Hələ sizdən bir mahnı və bir şeir də sizdən gözləyəcəm və mən üzr istəyirəm. Müəllif olduğum şiirlərdən biri son dövrdə yazdığım şiirlərdən, yəni sizin yanınızda mən qiraət ustası olaraq üzr istəyirəm. Yəni siz qiraət ustasınız mənim. Allah razı olsun. Yəni bir dənə şeir həmişə deyirəm ki mən yəni hər verişdə bir şeirimi oxuyuram. İcazənizlə bir şeir. Şairlər yazmasa biz nə oxuyacağıq? Nə söyləyə bilərik? Siz də sağ olsun. Yəni qələm sahibi sizsiz. Allah razı olsun. Pis də olsa, yaxşı da olsa, çox olsa Allah yəni çatdırsa da gözəldi, amma əsas gözəl yazılmağıdır. Çox gözəl. Əgər o sözlərin sözlərdə məna yoxdursa, məna yükü yoxdursa, yəni o sözlər tutulmaz, yəni dinləyicini almaz o söz yəni. Təbii ki. Yəni hər bir əməyə keçən hər bir insana, müğənnilərə, qiraətçilərə, hər kəsə mənim də bir neçə şeirimə bildiyiniz kimi mahnılar var. Yəni hamısına mən minnətdaram. Tanrı hər kəsə yar olsun. Öz sənətini sevən hər bir kəsə. Elə mən də istəyirəm ki burada Allah şeiri bayaq ki vardı. Bəli, bəli. Ona da istəyirəm ki mən Allah gözəl bir mahnı ilə Allah köməyiniz olsun. İnşallah. Çox şad olaram. Əgər halallıq versəz götürərəm o şeiri. Estağfurullah. Yaxın zamanlarda Allah razı olsun. Çox şadam ki sinifinizdə bu şeiri elə Aynur xanım da çox sağ olun. Duet. Çox şad olaram ki, həqiqətən belə dəyərli i̇nşallah, insanlar inşallah. O sözləri canlandıracaqlar, var olasınız. Və Təbriz qardaşımdan zəhmət olmasa bir fon musiqi istəyirəm, bir şeir. 2018-ci ilin ilk şeirini yazdığım şeirdir. Yağışların yağmadığı şəhərdən sənə salam göndərirəm əzizim. Ürəyimin gülmədiyi şəhərdən sənə salam göndərirəm əzizim. Yormaz duman mənə,
yorma sən məni. Yarı yolda qoyma təki sən məni. Həsrətimə şahid qılıb dünəni. Sənə salam göndərirəm əzizim. Nəfəsimdə atəşim var, közüm var. Hara baxsam səni görən gözüm var. Mənim sənə, sənin mənə sözüm var. Sənə salam göndərirəm əzizim. Sənə salam göndərirəm əzizim. Təşəkkür edirəm. Var olası, Allah razı olsun. Allah kömək olsun. Abim müəllim, biz bilirik. İzləyicilər bilmir ki, sizin burada xanımınıza eləşir. Yəni, obyekt sırf sizin xanımınız idi. Salam xanımlar. Yəni, həqiqətən də çox sevindim ki, belə bir yəni, Allah həmişə sevinəsiz. Belə bir xanımınız var. Yəqin ki, gözəl də övladlarınız var. Allah hamının övladlarını sağlasın. Belə valideynləri olanın gözəl övladlar da olacaq. Ona görə də hər qadına da şeir deyilmir. Yəni, yəqin ki, sizi yazdırmağa məcbur edən, gözəl şeylərinizi yazmağa məcbur edən elə xanımızı. Amma bundan sonra xanımıza da xarş edirəm ki, daha çox belə şən şeylərə müraciət edəyəsiniz. Yəni, İnşallah. Onun yəqin ki, təsiri olacaq. Bir şey də vurgulanmaq istərdim. Mənim hərfi mənada ərəb dilindən kədər deməkdir. Üzr istəyirəm, xanımın adı Sevincdir. 2003-cü ildə mən heç onu tanımırdım. Belə bir şeirimdə bir bənd var idi ki, sağımda sevincdir, solumda kədər. Hər zaman izləyir onlar yolumu. Mənə xoşbəxt deyən məndən bir xəbər, axı nə biləsən kim olduğumu. Sanki yəni, sevinc və kədər məni ömür boyu izləyir. Tanrı hər zaman hər kəsi sevinc izləsin inşallah. Yəni, bu da bir həyatdır. İnşallah davam edir. Belə, mən də arzu edirəm ki, sizin o ailədə sevinç başınızın tacı olsun, kədər ayağınızın tuzu olsun inşallah. Allah hamımızın ailəsi olsun. Çox sağ ol, örnək olun elə bu çox ailələrə, vallahi, maşallah olsun, göz dəyməsin nəzərdən uzaq olun inşallah. Allah sizdən razı olsun ki, yəni, dəyər verirsiniz. Əziz dostlar, yəni, verişimiz çox gözəl gedir. Yəni, ümid varam ki, izləyicilərimiz də bu verilişdən zövq alırlar. Yaxşı varsınız, əziz izləyicilərimiz. Yəni sizlərə biz az da olsa feyzə beləyə biliriz ki, o söz var, nə mutlu bizə. Yəni biz xoşbəxtik ki, bugün sizlərin bu gözəl günü, yəni bu axşamdır. Axşam insan daha çox romantik olur, daha çox duyğusal olur. Eyni zamanda insan istəyir ki, daha gözəl musiqilər, şeirlər dinləsin. Və biz də xoşbəxtik ki, bunu sizə bəxş edə bilirik. Ha, bilməyim, dünya təzadlarla dolu. Yəni görürsünüzmü, ağ, qara, yaxşı və pis. Yəni sevinç və kədər. Yəni, doğrudan da həqiqətən də sevmək, yəni, biri sevir, biri rədd edilir. Mən istəyərdim ki, bütün qadınlar sevilən qadınlardan olsun. Yəni, bütün, çünki qadınların o sevgiyə ehtiyacı var. Qadın toxunulmaz elə bir varlıqdır ki, yəni, qadının bir erkəyə ehtiyacı var ki, yəni, o sevilsin, rədd edilməsin. Bəli. Yəni, şükür Allaha ki, bizim mentalitetimizdə, yəni, o müqəddəs hisslər var ki, onlar hələ də qorunur, saxlanır, şükür Allah ki, yəni, gözəl ailələrimiz var və onlar örnəkdirlər, həmçində sizin simanızda. Allah Amma razı olsun. Mən bir şey deyəcəm, ona de ki, Günel, bizim gözəl gənc bir şairimiz var ki, Günel, səhvələməsə, Truyədir, nəsə belə. Günel Truyə, bəli, tanıram, bəli. Yəni, salam olsun buradan Günel xanım, inşallah gələm sahibidir, mən həqiqətən qonağımız olar, inşallah. Çox bəyənirəm o xanımı. Bəli, yəni, bu şeir çox deyilib. Amma ki, buna baxmayaraq, yəni ki, mənim diqqətimi həmişə çəkir bu şiir. Salam buradan ona. Qəribə bir... Tanıram Günel xanımı, tanıram, salam göndərirəm buradan. Şeirlərini oxumuşam, saytlarda da. Yəni, Azərbaycan yazıçılar bir mənəyə gəlkəndə o da üzvüdür. Yəni, ona da xüsusi bir gün qonağımız olur. Qəriblikdədir, mən biləm o qəriblikdədir. Tanışlığım yoxdur. Salam qəriblikdir. Yəni, sadəcə Facebook dostumdur. Yəni, buradan da ona salamlarımı deyirəm və belə gözəl yazmağını arzulayam, həmçinin ona da gözəl, bəli. Yəni, daha şən yazmağını arzulayam ki, dəstürümüzü sevindirin, bizi güldürün. İnşallah. Təbriz qardaşımızdan da xahiş edərdik, bir orada ona de ki, mən bir şeirini səsləndirəcəm, ona uyğun bir olması gelirsin. Thank you.
de ki əsər qalmayıb sən gördüyün qadından. De ki heç əski olmur, üz gözündən saadet səni çoxdan unudub, xoşbəxt olub nəhayət. Nə olar ona demə ki, onsuz dəli olmuşam, arzuları bəhrəsiz yarı yolda qalmışam. Adımı çəkmə, nə olar? Adımı çəkmə, nə olar? Qoy adımı anmasın. Mən yandım, heç olmasa onun qəlbi yanmasın. Məni ona tanıtma. Məni ona tanıtma. Qoy məni günah bilsin. Mən min dəfə ölürəm. Qoyu bir dəfə özsün. Gözlərinə çoxlu bax. Gözlərinə çoxlu bax. Gör yenə də sevirmi? Soruşsa mən hardıyam, nə olar? Demə yerimi. Əziz dost. Əziz dost, son fahişim. Tut onun əllərindən. Mənə qoxusun gətir. Gəlsin səndən. Ona de ki, xoşbəxtə, yalan danışadımdan. De ki, əsər qalmayıb o gördüyü qadından. De ki, əsər qalmayıb o gördüyü qadından. Əhsan Aynur xanım, müəllifə Günel xanımı da xüsusi təşəkkür edirik. Yəni bu gözəl sözləri gözəl ifa etmək. Bəli, gözəl qələm sahibi. Günel xanımın bu şeiri həqiqətən çox gözəldir. Ona da uğurlar arzulayırıq. Dediniz ki, qərib yerdədir. İnşallah Azərbaycan doğma vətənimizə qayıtdığı zaman bizim verişə də qonaq olsa bizə şərəf verər Allahın izni ilə. Və bu gözəl veriliş gözəl qonaqlarla davam edir. Və mən indi istərdim ki, yəni hər bir şeirin bir sonu olduğu kimi bizim verişin də bugün son olacaq. Və Təranə xanım Nurlunun, Aynur xanımın, yəni son olaraq ürək sözlərini bizim gənclərə, Azərbaycan xalqına çatdırmağınızı rica edərdim. Və sonda Təranə xanım Nurlunun ifasında da bir gözəl mahnı ilə bugünkü verişimizi yəni yekunlaşdırardıq. Gəncliyimiz, gəncliyə nə deyə bilərik ki? Yəni, yararlansınlar bugünkü günlərindən. Bugünkü, yəni, doğrudan da gözəl bir dövranda yaşayırlar. Hər anından faydalansınlar. Nizami Gəncəvinin belə bir gözəl kəlamı var. Deyir ki, dünyada keçməsin boş cavan çağın, yol get ki, güclüdür indi ayağın. Həqiqətən də, yəni, gəncliyində nə inirsənsə, nə uğur əldə edirsənsə, o sənin qocalığında müdrikliyə yəni ki, açan yoldur, açan cığırdır. Yəni insan gəncində yığdıqlarını qocalığında artıq yəni xərcləyir. Ona görə də həqiqətən də yəni gəncliyin qazandığı indi daha çox şeylər qazanmalıdır. Çünki onlar məcburdur buna. Ona görə ki, gözəl məmləkətdə yaşayırlar. Ona görə ki, gözəl dövrdə yaşayırlar. Görün nə qədər onlar üçün şərait yaranıb, sosial şəbəkələrimiz var. Yəni hər biri istədiyi bacarıqlarının faydalana bilərlər, daha tez tanına bilərlər, daha tez məşhur ola bilərlər. Yəni onlar üçün daha tez tanınmaq, uğur əldə etmək yəni ki çox asandır. Yəni bu şəraiti bizə yaradanlara ona görə də bu yolda hər birinə uğurlar arzu edirik. Həmçində yəqin ki sizin bu kanalın içində izləmişik gənclər də daha çox olur. Təşəkkür edirik və Mələkə xanım təşəkkürümüzü bildirir. Yəni gənclər də daha tez-tez dəvət edirlər. Yəni bütün bu kanalların, sosial şəbəkələrin, televiziya kanallarının fərq etməz. Yəni həqiqətən də bunlar cığır açır gəncliyə. Hər bir kəsə, nəinki gəncliyə. Yəni istedadı olan hər bir kəsə, yəni bu cığırdır. Yəni bunlardan yararlansınlar, faydalansınlar. Nə deyə bilərəm ki, ən gözəl şeylər Allah razı olsun, Allah baxaq onlarla gurur duyaq.
Çox sağ olun. Tərana xanım sözləndi, sonra bir iki də nəfər o şərhlər var, onları deyir, sonra inşallah mahnı dinləyir. Çox təşəkkür edirəm Nadir müəllim. Siz də bugünkü verişə dəvət elədiyinizə görə. Borcumuzdur, xoşdur. Bugün xoşdur. Sizin sayənizdə Anur xanımı da tanıdıq, xoşdur, onu da dinlədik. Xoşdur. Mən belə bir xanımların çox olmağını arzu eləyirəm ki, yəni nə bizim geyimimiz, nə bizim libasımız, nə də bizim cinsiyyətimiz bizim kim olduğumuzu sübut etmir. Doğrudan da xanım namusu ilə, abrı ilə bilinməlidir, kişilər də ki, qeyrəti ilə bilinməlidir. Mən arzu eləyirəm ki, elə libasla yox, elə bizim doğrudan da şəxsiyyətimizə görə bizə hörmət eləsinlər. Və bugünkü bu kanalda da kim ki əziyyət çəkən var. Təbriz qardaşıma da mən can sağlığı arzulayıram ki, bəzi mənim çox mahnılarımı deyil, aranjman eləyən Təbrizdir və mənim canım dostumdur, gözəl qardaşımdır, Allah razı olsun. Sizi, bizi burada yeganə bir izləyicimiz var, izləyicilərdən əlavə canlı olaraq sizin həyat yoldaşınızdır. Salamlayıram sizləri də, Allah sizi xoşbəxt eləsin, doya doya xoşbəxt olun. Həyatda sudan gözəl, sudan şəffaf heç bir şey yoxdur, amma bəzən o suyu da bir qum kiçicik olsa qum dənəsi belə bulandırır. Mən arzu edirəm ki, Azərbaycan xalqına o kiçicik olsa da belə qum dənəsindən uzaq olsun ki, həyatımızı doğrudan da mənfi yəni qüvvələr pozub pis etməsinlər, bulandırmasınlar. Və bütün gənclərə də arzu edirəm ki, internet doğrudan da həyatımızda bir çoxları deyir ki, çox şey dönüş yaratdılar. Amma gəlin hər şeydən pis tərəfi yox, yaxşı tərəfinə istifadə eləyək. İnternetdən də, nəinki internetdən, adicə bu qabın su var. Bu suyun az olsa bizim həyatımızı xilas eləyir, çox olsa həyatımızı məhv eləyir, suda boğula bilərik. Və yaxud da bu istəkanda biz çay içirik, onu biz sınsa əlimizi kəsə bilər. Deməli, hər bir şeyin yaxşı və pis tərəfi var. Mən arzu eləyirəm ki, elə bütün izləyicilərimizə, bütün elə məni dəstəkləyən fanatlarıma və mənim əzizlərimə, qohumlarıma, hardan ki bizi əziyyət çəkib izləyirlər, qərib məmləkətdə olanları da elə Allah Taala hər şeyin yaxşısını qismət eləsin. Bugün ikinci verilişdir, mən artıq burada oluram. Bir daimi izləyicim var, yaxında dostumdur, gözəl insandır, Çingiz xan. Mən sənə dərin təşəkkürümü bildirirəm ki, salamlar, hər kəs söylədi ki, baxacam, amma bilmirəm kim izləyib. Yeganə insan oldun ki, sən iki verilişində axıra qədər izlədin. Allah təşəkkür edirəm, gözlərinin nuru əskik olmasın. Amin. Bir daha minnətdarım. Çox sağ olun. Borcumuzda Allah sizdən razı olsun və əziz izləyicilərimizin də çoxlu mesajları var. Onlardan yəni burada Kəramət müəllim yazıb, uğurlarınız bol olsun şeirə görə, təşəkkür, Allah razı olsun Kəramət müəllim. Anar Zəkiyev yazıb, səsinizə qüvvət Aynur xanım, var olun. Abim mənim sizə də təşəkkürlər, gözəl qonaqlara görə minnətdaram. Ruha xanım salam. Sonra Rüfət bəy yazıb ki, gözəl, super. Çox sağ ol Rüfət Məhrəmov bəy, Allah razı olsun. Buradan da Rüfət bəyə təşəkkürümü bildirirəm, salamlarımı çatdırıram. Bəli əziz dostlar, gözəl verilişlər. Elə bir gözəl, mən yəni bugün həqiqətən zövq aldım öz qonaqlarımdan. Həqiqətən də savadlı, intellektli insanlar mənim yəni qonağımdır. Yəni mən fəxr edirəm ki, belə bir verilişdə onlar mənim qonağım olublar. Allah Taala hər bir kəsin arzusunu çin eləsin inşallah və ümumi olaraq Azərbaycan xalqına, ümumiyyətlə dünyaya mən sülh arzulayıram. Bildiyiniz kimi dünyamız 2018-ci ilə yəni hər bir illər öz qadası balası ilə bizə yaddaşımıza keçir, amma arzu edirəm ki, həm də bu il bir cümhuriyyət ili oldu, yəni bu cümhuriyyət ilimizdir və arzu edirəm ki, bizim Azərbaycan Respublikası əbədi olaraq o üç rəngli bayrağımız o gün olsun, bütöv Azərbaycanda, bu xan kəndində dalgalansın və mən buna inanıram, biz buna inanırıq. Bizim o gözəl torpaqlarımız yağı düşmən əlindədir, amma bu müvəqqətidir. Biz inanırıq ki, gözəl siyasətimiz və birliyimiz nəticəsində biz yenidən ən böyük qələbəmizi, ya zaten bütün hər şeyimiz Azərbaycan üçündür və ən böyük qələbəmizə doğru inamla addımlayırıq. İnsanda inam ölsə,